Bugün ölkədə 31 mart Azərbaycanlıların soyqırımı günü qeyd edilir. Ermənilərin 1918-ci il martın 31-də Azərbaycanlılara qarşı törətdiyi kütləvi qırğınlardan 96 il ötür. Ermənilərin soyqırımı olmayan 1915-ci il hadisələri ilə bütün dünyanı türklərin üzərinə qaldırdığı halda Azərbaycanda soyqırım faktını unudanlar çoxdur. Ləman Ələşrəf qızının bugünkü xüsusi reportajını da tariximizin bu qanlı səhifəsini 31 mart soyqırımını unudanlarla başlamaq təsadüfi deyil. Niyə bilim, nə günü də sənə qurban olum? Əslində bu xanımın yaşı az qala soyqırım tarixinin yaşı qədərdir. Amma nə yaşımız, nə başımız bizi tariximizi öyrənməyə məcbur edə bilib. Biz bilək, razılaşsanız da, razılaşmasanız da. Tariximizi bilmirik öz yerində, heç öyrənməyə cəhd də etmirik. Ona görə bizə yaxınlaşan olanda dilimiz beləcə topuq çalır. 31 martda soyqırım günü. Bilirsiniz, harada olub bu soyqırım? Soyqırım Xocalıda olub. Əslində isə 31 mart Xocalı soyqırımından da dəhşətli faciə idi. 3 gün ərzində 12 mindən çox dinc müsəlman əhali amansızlıqla qətlə yetirilir. Həmin günlərdə Bakıda olan ingilis jurnalisti Scotland Liddell deyirdi ki, əgər ölünü canlı hesab etmək mümkündürsə, onda deyə bilərik ki, Bakıda canlı var. Qısası, apreldən başlayan qırğınlar bütün qəzalarda, Zəngəzurda, Şamaxıda, Ağsuda, Qubada və s. həyata keçirilir. 167 kənd deməli Qubada yer üzündən silinmişdir. Şamaxıda təsəvvür edirsiniz ki, Alman tədqiqatçısı Yok Babirovski yazır ki, əgər pravoslav kilsəsinin qalıqları bilinməsə, olmasa, Şamaxıda ümumiyyətlə yaşayış məskəninin olduğunu təsəvvür etmək olmazdı. Yəni, o dərəcədə bir mənalı şəkildə əhali Şamax şəhərində 8 min əhali qırıldı, 110 kənddə isə 10.341 nəfər qətlə getirildi. Belə bir zamanda Azərbaycan xalqının ümidi ancaq Osmanlı dövlətinə idi. Çünki gənc, müstəqil Azərbaycan dövlətinin hələ nə ordusu formalaşmışdı, nə silah sursatı vardı. Amma bu o demək deyil ki, düşmənə müqavimət göstərən də yox idi. Bakının işğaldan azad edilməsində könüllü dəstələrin, Bakı qoçlarının da rolu çox böyük idi. Onlar qırğınların Bakı kəndlərinə yayılmasının qarşısını ala bildilər. Həmin qoçlardan biri də daşnaqlarla mübarizədə göstərdiyi igidliyə görə Türk ordusunun generalı Nuru Paşanın ordeninə təltif etdiyi Qoçu Nəcəfqulu idi. 1918-ci ildə ermənilər Bakıya hücum edəndə Qoçu Nəcəfqulu öz vəsaiti hesabına aldığı xeyli silah sursatı cəmaata payladı. Müdafiə dəstələri yaratdı, igidliklə döyüşdü. Babası haqqda xatirələri Qoçu Nəcəfqulunun nəvəsi Nailə xanım belə nəql edir. 175 say seçmə ermənini öldürüb. Silah sursat hardasa ərəbələrinə daşıyırmışlar. Məşdağaya zəhərə gediblər. Məşdağaya Bakı yaxın kətlər harası soxulmuşdu ermənilər. Oraları da kömək ediblər. Amma əsasən Bakının alt məhəlləsini qutarlar ermənilərdən. Bakını azad etmək uğrunda yalnız Bakı qoçuları, Qafqaz İslam ordusu deyil, yenicə formalaşan Azərbaycan ordusunun əskərləri və tanınmış generalları da mübarizə aparıb. Hərbi nazir general Səməd bəy Mehmandarov, onun mavini Əlağə Şıxlinski, ilk qərargah rəisi general mayor Həbib bəy Səlimovun adını çəkməmək böyük günah olardı. Azərbaycan məhz belə insanların Qafqaz İslam ordusunun sayəsində yenidən Azərbaycana qaytarıldı. Türkün türkə sözdə yox, əməldə arxa olduğu da məhz bu tarixlə əbədləşdi. Məmmədəmin Rəsulzadənin təbirincə desək, Bakı qan, fitnə fəsad yuvası yox, Azərbaycanın paytaxtı oldu və 96 ildir ki, Bakı öz statusunu dəyişmir. Biz də tariximizə münasibəti dəyişməliyik, hökmən dəyişməli və bu işi də gənclərdən yox, qocalardan başlamalıyıq. Bunu bizə həm də qoca tarix tələb edir.